işgəncə verilənə söz sonra yenidən məndən izahat alırlar və orada kiməsə işgəncə verirlər. Adam dəhşətli, ağrın, adam qışqırır səsi gəlir və orada bir dənə polis zabiti utanmadan deyir ki, ona baxa aşağıda artist deyilir. Güya ki, yəni orada işgəncə verən yoxdur, kimsə orada ağrıya dözmür, qışqırır. Onlar da məni eşitdirərək belə elə artist deyilir. Yəni bu dərəcə özlərini aşağı səviyyəyə endirmiş insanlar. Müsavat Partiyasının və Milli Şuranın üzvü Tofiq Yaqublu həbs olunarkən ona verilən təzyiqlərdən və başına gələnlərdən danışıb. Və mən həbsdə olduğum müddətdə baş mütəşəkkil cinayətkarlara qarşı mübarizə edərəm. Siz təhdidlərlə bağlı deyərsən. Bəli? Təhdidlərlə bağlı. Sizə orada nə təhdid? Təhdid onunla ibarət olub ki, gəlib deməli bir nəfər, səhv eləmirəmsə, yenə deyirəm, bəxtlə dedim, rütbəsiyə patrolkovnik idi, ən aşağı mayor idi. Çünki onu mən Nəsim polis idarəsində görmüşdüm. Yəni orada belə situasiya nəzarət edən, rəhbəri ilə zabitlərdən biri idi, o idi. Və mən daxili inan var ki, o döyülmə əməliyyatına da o şəxsin özü rəhbəri edib. Ən azı onun ironiyasının üzünü ifadəsindən belə hesab edirdim. Bəlkə də elə deyil, fərq yoxdur. Daha sonra Tofiq Yaqublu bildirib ki, ona yolundan çəkilməsi üçün təkliflər edilsə də, o bu təklifləri geri çevirib. Onlar da bilir Allah da o qədər günə, əlbəttə ki, bəs yaxşı yaşaya bilərsən, hər şey ola bilər, övladların üçün iş, güc, belə bir eyyan var da. Sonra elə bir-iki dəfə deyirlər, baxlar, laf belə ironik var. Sonra da başlarlar, vaxtı çevirəcək. İndi o yəqin ona tapşırıq belə deyiblər, ya o öz səviyyəsinə uyğun olar. Düşünür ki, Tofiq Yaqublu bunlar demək olar. Mən də ya da belə mədəni şəkildə deyirəm, narahat olmayayım, mən bu dolanışı problemi yoxdur, mən elə bir ehtiyac yoxdur. Mən etdiyimdə, apardım mübarizədə, zərrə qədər, şübhəm yoxdur, doğru yoldayım, mən qanunsuz heç bir şey eləməm. Mənə deyir ki, söz ver ki, Azərbaycan dövlətinə və dövlətçiliyinə qarşı çıxmayacağım, deyirəm, gündə 100 dəfə söz verirəm, bu dövləti Quranlardan bilmənəm. Mən Azərbaycan dövlətinə və dövlətçiliyinə qarşı heç vaxt çıxmamışam və çıxmayacağım. Mən Azərbaycanın dövlət və dövlətçiliyi olması üçün çalışıram. Sizsə imkan vermirsiniz ki, nə bilim, belə bir konglomerat bir şey yaradırsınız. Tofiq Yaqublu qeyd edib ki, ona Əli Kərimlinin yanından və Milli Şuradan ayrılmayacağı təqdirdə onun ailəsinə qarşı müxtəlif təzyiqlər olacağı ilə bağlı təhdid edilsə də, o bu təhdidləri normal qarşılayıb. Və bu dəfə də yenə bildirdi ki, mən tərk eləməliyəm Milli Şuranı, Əli Kərimliyi ilə heç bir halda bir yerdə olmamalıyam, onu dəstəkləməməliyəm. Mən də yenə həmin ki, söz dedim ki, bax, mən mübarizəni aparacaq. Sən özün seçirsən də bandat ilə getmək dedim. Mən elə bir seçimim zadım yoxdur. Mən sizə olanı deyirəm. Siz də etiraf edirsiniz ki, bax, polis olaraq ki, orada insanlara işgəncə verilir. Siz onunla məni hədələyirsiniz. O deyir, mən hədələmiyorum. Deyirəm, bunu başqa nə cür başa düşürüm?